Salam, hər biriniz kanalıma hoş geldiniz. Demek kızlar, bugün mən neçə müddətdir hər paylaşım edəndə də paylaşacağım dediyim bir paylaşımı etmək istəyirəm artıq sizinlə. Görünüşdən də gördüyünüz kimi, başlıqdan da gördüyünüz kimi, bəli, bugün yağ günüdür, yağlarımızın günüdür bugün. Demek bugün biz yağlarımızı qarışdırırıq. Mənim qarışımlara bir sevgim var. Həqiqətən də bir sevgim var, məhəbbətim var. Bilmem, qarışım olan şeyləri çox sevirəm və düşünürəm ki, qarışım olan şeylər də gözəl bir nəticə verir. Həqiqətən də qarışım zamanı eyni olan hər bir şeyin qarışımında nəticə çox gözəl alınır. Effekt çox mükəmməl olur. Mən şəxsən öz təcrübəmə əsasən, etdiklərimə əsasən bu cür olduğunu düşünürəm. Demək, bu videonun altına kremlərimi qarışdırdığım videomu da qoyacağım, ona da baxarsınız. Demək, bugün mən burada bir neçə yağlarımı qarışdıracağım. İlk öncə onu deyim ki, bu zeytun yağının içərisində mən bunları almamışdan, bu balacaları almamışdan öncə zeytun yağının içərisinə 3 ədəd yağ qarışdırdım. Hansı ki onlar da bu cür balaca qablarda idilər. Onlardan badam yağı, daha sonra glitrin yağı və nane yağı. O 3 yağı mən ilk dəfə o cür qarışdırmışdım. İlk dəfə o 3 yağı bu zeytun yağının içərisinə tökdüm. Çoxdur burada. Bu zeytun yağının içərisinə tökdüm. Yəni bu yağın içərisində 4 yağın qarışığı var. Zeytun yağı, nane yağı, glitrin yağı və badam yağı. İndi isə biz bu balaca qabda gördüyünüz kimi qabın hansı cür olub-olmamağının önəmi yoxdur. Əsas odur ki, qabımızın qapağı bağlansın. Qabımızın qapağı bağlandıqdan sonra rahat bir şəkildə bütün yağlarımızı qarışdıra bilərik. Bu yağ bir dənə də ola bilər. Bir dənə, bu yağ 2 yağ da ola bilər, 3 yağ da ola bilər. Yəni, sizə nə qədər rahatdırsa, yəni, əlinizin altında hansı yağlar varsa, onlardan istifadə edəcəksiniz. Demək, burada mənim nanə yağım var. Burada qiyməti də olmalıdır. Çox baha deyil, 1 manat 30 qəpik. Nanə yağım var mənim burada. Daha sonra mənim burada avokado yağım var. Bunda biraz qiymət olmalıdır üstündə. Burada 5.30-dur. 5.40-dır. Qiymətlərini deməyimə səbəb odur ki, yəni kimsə almaq istəsə öncədən bilsin. Daha sonra burada kayısı çəyirdəyi yağı, yəni ərik çəyirdəyinin yağı. Bu şəkildə. Bunun qiyməti də olmalıdır. Bunun da qiyməti 2.90-dır. Daha sonra burada E vitamini var. Mən bunun da qiyməti 2.88-dir. Mən həqiqətən də, bəlkə xanımlar düşünər ki, yalan deyirəm, amma yəni yalan deməyənə ehtiyac var ki, burada 3 qarışım olan yağları yəni qarışdırdım, qarışdırmamışam, qabaqcadan qarışdırmışam da, yəni heç mənim kanalım da yox idi mən bu yağları qarışdıranda. Qabaqcadan qarışdırmamış olsaydım, onlarda qabları ilə, karıqqaları ilə sizə göstərərdim, qiymətini də deyərdim, amma səhv eləmirəmsə, badam yağı 1 manat neçə qəpik olmalıydı. Nane yağı da 4 manat neçə qəpik olmalıydı. Glitrin yadımdan çıxıb. O da ucuz idi. O da 1 manat saat belə olar. Burada isə kakao yağı var. Kakao yağı bunun da qiyməti olmalıydı. Bunun da qiyməti 5.60-dır. Mən bunları alanda karupka şəklində almışdım və karupkalarını atmadım. Çünki dedim, səliqəli qalsın deyə, ümumiyyətlə çox şey alanda karupkasında saxlayıram. Səliqəli qalsın deyə, karupkada qalanda daha səliqəli olur. Demək, mən bir dəfə artıq bu yağların hər birini, 4 yağ burada var, 5 yağ da burada var. 9 yağı qarışıq şəkildə artıq bir dəfə qarışdırıb istifadə etmişəm. Mən sizə bir neçə videomda artıq demişəm ki, paylaşacağım. Bitməyini gözlədim ki, bitsin, rahat bir şəkildə paylaşım. Bizə belə balaca qab lazımdır. Onu da deyim ki, nəticə necə? Nəticə super bir nəticə olur. Çünki düşünün, bunlar ayrı-ayrılıqda, mən inşallah sizə ayrı-ayrılıqda bu yağların üzümüzə nə qədər faydalı olduğunu, nə qədər xeyirli olduğunu
deyəcəm. Mən avokado yağı, bir de mənim avokado kremim var. Düşünün, mən o kremi çəkirəm, daha sonra bu yağı üstündən çəkirəm. Yəni olağanüstü bir nəmləndiricilikdir da, yəni dəhşət dərəcədə bir şey. Onun qiyməti, səhv eləmirəmsə, o kremin qiyməti 2 manat, 3 manat aralığındadır. Bu da 5 manat 40 qəpik. Demək olar ki, yəni 9 manat, 10 manata üzünüz mükəmməl bir şəkildə həm qidalanır, həm gözəlləşir, həm də təbii bir şəkildə həqiqətən nəmlənir, vitaminlənir. Bu qədər ucuz bir qidalanma. Aha. Demək biz yağlarımızı balaca bir qabımızda, mən də görüm bunu aça biləcəm. Balaca bir qabımızda biz yağlarımızın hər birini qarışdırırıq. Dediyim kimi, hansı qab olur olsun, fərqi yoxdur. Əsas odur, bağlanan qab olsun. Lap istəyirsiniz, balaca bankada dedi, bağlanan qapaq olsun ki, bu cür saxlaya bilək. Demək, açdıq qapağını qabımızın. Daha sonra yağlarımızı açırıq. Yağlarımızı bir-bir açıp her birinden birer damcı birer damcı tökülür. Niye birer damcı tökülür? Çünkü istifade edeceğimiz müddete kadar. Eğer çok şekilde olmağını isteseniz çok tökürsüz. Yok, benim şekilde, benim kimi az olmağını istiyorsanız her birinden biraz biraz tökürsüz. Daha sonra bu kabdaki karışımı istifade eden sonra yeniden hazırlayırsınız. Demek ben buram bir damcı. Oradan bilmirəm, görünür, görünür. Aha, görünür deyəsən. Bir damcı E vitamini, hər birindən birer damcı tökülür. Çünki kifayət edir. Daha sonra burada mənim əri çəyirdək yağım var. Dermosir. Bu firma çox superdir. Həqiqətən də Türklərə məxsusdur. Bu Dermosir yağları, yəni bu firma altında olan yağları alsanız, yəni demək olar ki, uduzmayacaqsınız. Çünki mən bunun nanəsini də almışam. Çox super firmadır, həqiqətən. Daha sonra ərik çəyirdəyimizdən tökürük. Mən sizə indi tökəcəm, sadəcə bir-bir göstərim uzun olmasın. Daha sonra ərik çəyirdəyi. Daha sonra kakao yağı. Onu da deyim ki, mən bu yağların hər birini həmişəki qaydayla soyuducuda saxlayıram, avokado. Yəni çünki bu yağlar da kremlərimiz kimi, maskalarımız kimi soyuducuda qaldığı zaman üzümüzdə daha gözəl nəticə verir və nanə yağı. Mən sizə inşallah növbəti videolarımda bu yağlar haqqında ayrı-ayrılıqda paylaşım edəcəm və üzümüzə hansı təsiri göstərdiyini sizə başa salacağım. İndi mən tez bir şəkildə hər birindən bir damcı bir damcı. Qızlar, artıq yağlarımı tökdüm hər birindən. Dediyim kimi, əgər çox istəsəz, çox hazırlaya bilərsiz. Az istəsəz, az hazırlaya bilərsiz. Mən az-az hazırlayıb istifadə edirəm həm yağlarımı, həm də kremlərimi. Sizə də məsləhət görürəm. Həqiqətən də çox mükəmməl bir nəticə ala bilərsiniz. Çünki ayrı-ayrılıqda istifadə edən zaman xeyrini gördüyümüz bu məhsullar, düşünün, bir yerdə olanda nə cür, yəni bizə təsir göstərir. Sadəcə bir şey demək istəyirəm ki, qısa olaraq bir şey demək istəyirəm ki, bu kremlərin hər biri üzün çox gözəl nəmlənməsinə kömək edir. Həqiqətən də nəmləndirici kimi. Niyə qısa dedim? Çünki qısa deməyimə səbəb odur ki, ayrı-ayrılıqda paylaşım edəcəm bununla bağlı. Sadəcə qısa deməyimə səbəb odur ki, bu yağlar ayrı-ayrılıqda bizim üzümüzü çox gözəl nəmləndirir və ən əsası bu yağları saçınıza, üzünüzə, əllərinizə, ayaqlarınıza çox rahat bir şəkildə istifadə edə bilərsiniz. Mən yalnız üzümə istifadə edirəm, yəni yalan deyə bilmərəm. Saçıma istifadə etməmişəm, ərimə ayağıma istifadə etməmişəm, əlimə də etmişəm, yəni üzə çəkən zaman əl istər-istəməz batır, yəni sonra belə qəşəng bir şəkildə əlimə istifadə etmişəm. Amma yəni mən bunları üzüm üçün almışam. Üzüm üçün almışam və bütün yağlarımı qəşəng qarışdırdım. Kremdə olduğu nə aldığım nəticəni yağlarda da almışam. Çox mükəmməldir, çox gözəldir. İstəsəz lap bu cür belə
Biraz da çalxalayaq. Bir-birindən daha da hopsunlar. Qabınızın heç bir önəmi yoxdur. Hansı qab olur olsun. Əsas odur. Qarışdırın. Zeytun yağı. Deyəsən zeytun yağı demədim də mən. Amma bildinizsə, baxınız. Aha. Artıq mənim yağlarım hazırdır. Yəni yağ qarışımım hazırdır. Eyni qayda ilə mən bütün yağlarımı karofkalardan yığıram. Daha sonra soyuducuya qoyuram. Eyni ilə də bu təzə düzəltdiyim yağımı da. Onu da soyuducuya qoyuram. İstifadədən istifadəyə, yəni onu da normal gündəlik olaraq istifadə edirəm. Hər istifadə zamanı açıram. Üzümə çəkirəm qəşəng. Maskadan sonra, səhər yuxudan durandan sonra, gecə yatarkən istifadə edirəm və yenidən öz karobkasına, öz karobkalarına qoyub soyuducuma qoyuram. Digər videolarımda dediyim kimi qızlar maskalarla bağlı, üzünüzlə bağlı etdiyiniz hər bir prosedurlar zamanı istifadə etdiyiniz yağlar, kremlər, hər bir şeyi çalışın soyuducuda saxlayın. Həm gec xarab olma ehtimalına görə, həm də ki daha yaxşı, üzünüzə daha yaxşı təmas göstərsin deyə. Bugünlük də mənim paylaşımım bu qədər. İnşallah ki, sizə yararlı bir video olar. Siz də əlinizin altında istifadə etdiyiniz bütün üz krem, elə ağlım kremdə qaldı. Üz üçün istifadə etdiyiniz bütün yağlarınızı gözəl bir şəkildə qarışdırırsınız və qarışdırma zamanı 100% super effekt görürsünüz. Bugünlük bu qədər. İnşallah gələn dəfə, yəni növbəti videolarda bu yağların hər birindən bir ayrı ayrılıqda video şəklində çəkəcəm və sizin üzünüz üçün bu yağların nə qədər xeyirli olduğunu danışacağım, başa salacağım. Kanalıma hələ də abunə deyilsinizsə, abunə olursunuz. Zil düyməsini, bildirim düyməsini açırsınız. Orada zinqrov var balaca belə. Zinqrovu açırsınız ki, mən bütün paylaşım edən zaman ilk dəfə olaraq o paylaşımlar, yəni ilk olaraq sizə gəlsin, rahat bir şəkildə, tez bir zamanda sizə gəlsin, izləyəsiniz, videonu like edirsiniz, mənə dəstək olursunuz, abunə olursunuz, belə. İnşallah ki, bu videomda digər videolarım kimi sizə həm maraqlı, həm də faydalı videolar. Növbəti videolarımda görüşənə qədər hələlik.